Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Mən Dövlət Gömrük Komitəsinin nümayəndəsi Ələkbər Heydarov. Bugün sizlərə Saladik Sadə Operator statusunun verilməsi barədə məlumatları təqdim edəcəm. Mövzu ilə bağlı suallarınızı chat bölməsində qeyd edə bilərsiniz. Suallarınız təqdimatın sonunda cavablandırılacaqdır. Qısaca tarixə nəzər yetirsək, 2001-ci il 11 sentyabr və bu qəbildən olan digər hadisələr göstərdi ki, beynəlxalq ticarət təchizat zəncirinin təhlükəsizliyi şübhə altındadır. Bu məsələdən narahat olmağa başlayan Ümumi Dünya Gömrük Təşkilatı və Dünya Gömrük Administrasiyalarının ticarət təchizat zəncirinin təhlükəsizliyi daha da gücləndirilməsi və bu sahədə vahid strategiya sənədinin hazırlanması istiqamətində birgə fəaliyyətə başladılar. Həmin birgə fəaliyyət 2002-ci ildə başlanmışdı və 2005-ci ildə Safe Framework, yəni çərçivə standartlar sənədinin hazırlanması ilə nəticələnmişdir. Həmin sənədin konseptual məqsədi və mərzi Saladik Sadə Operator statusunun təqdim edilməsi ilə bağlı idi. SEO proqramı biznes subyektlərin könüllü rəiyyət prinsipləri üzərində qurulmuş, sadələşdirilmiş və etibarlı ticarət mühitin formalaşdırılmasını təşviq edən əsas qlobal alətlərdən biridir. SEO gömrük biznes əməkdaşlığının nümunəvi platformasıdır və qarşılıqlı etimad əsasında gömrük nəzarətin formalarını yüklənmə, boşalma və bu kimi bəzi digər xüsusiyyətlərini SEO statusunu almış şəxslərə ötürülməsi deməkdir. Ticarət təchizat zəncirinin gömrük kompanyalarının bir sıra vacib iştirakçılar mövcuddur və təqdimatda onu görə bilərsiniz. İxracatçı, təmsilçi, idxalatçı, daşıyıcı, ambar sahibi. Gömrük xidmətinin təqdim etdiyi SEO proqramının əsas məqsədi bir-biri ilə əlaqəli formada fəaliyyət göstərən bu zəncir iştirakçıları üçün ticarəti daha sadə, əl çatan və təhlükəsiz etməkdir. Sözü gedən sadələşdirilmə gömrük xidməti tərəfindən SEO-lar veriləcək xüsusi üstünlüklərlə təmin edilir. Üstünlüklər diqqətinizə çatdırmaq istərdik. Dövlət sərhədindən buraxılış məntəqələrə növbəsiz keçid imkanları yaradılacaq Saladik Sadə Operatorlara. Həmçinin nəqliyyat vasitəsi təyinat yerinə çatdırılma ilə bağlı vaxt məhdudiyyətinin olmaması, həmçinin Saladik Sadə Operator həmin məsələdə marşrut seçimində sərbəst olacaqlar. Eyni zamanda Saladik Sadə Operator statusu əldə etmiş şəxslər tərəfindən idxal edilmiş məhsullar gömrük prosedur altına yerləşdirməsi zamanı rəsmiləşdirilmə sadələşdirilmiş qaydada həyata keçiriləcəkdir. Deməli, idxal olunan mallar birbaşa öz ünvanlarına aparılmasına imkan yaradılacaq Saladik Sadə Operator. Həmçinin ixrac olunan mallar isə öz ünvanlarına birbaşa təyinat ölkəsinə yola salınması imkanı mövcud olacaq. SEO-lar həm idxal, həm ixrac zamanı gömrük eyniləşdirən vasitələr, yəni plomb, öz ünvanlarını nəqliyyat vasitələrini çıxara və ya tətbiq edə biləcəklər. SEO-lar əsas üstünlüklərlə yanaşı, əlavə üstünlüklər də veriləcək. SEO-lar tərəfindən təqdim edilmiş gömrük bəyənəmələr sistem tərəfindən avtomatik qaydada emal olunacaq. Zərurət yarandığı halda gömrük ekspertizasının prioritet qaydada həyata keçiriləcək. Gömrük rəsmiləşdirilməsi ilə bağlı iş yerindən və vaxtından kənar saatlarda da xidmət göstəriləcək. Xüsusi əmtəə nişanı olan SEO logosu, Saladik Sadə Operator statusu əldə etmiş şəxslər öz idxal-ixrac əməliyyatlarında istifadə edə biləcəklər. Yalnız idxal-ixrac ilə bağlı deyil, həmçinin bütün gömrük prosedurlar və əməliyyatlar ilə bağlı xidmətlərdə üstünlük əldə edəcəklər SEO-lar. Təqdimatda qeyd olunduğu kimi SEO gömrük biznes platformasıdır, əməkdaşlığın platformasıdır və bu qəbildən ümumiyyətcə hər hansı bir problemi, çətinliyi, operativ qayda həll edilməsi üçün SEO əldə etmiş şəxslər xüsusi əməkdaşlar ayrılacaq və 7-24 kommunikasiya imkanları ilə təmin olunacaqdır. SEO-lar gömrük biznes dialoqu çərçivəsində tətbiq edilən layihələr və təlimlərdə mütəmadi olaraq iştirak imkanı əldə edəcəklər. Qeyd etdiyim üstünlüklərdən yararlanmaq üçün müraciət edən şəxs qanunvericilə müəyyən edilmiş şərtlərə cavab verməlidir. Belə ki, qanunvericinin tələblərinə riayət etmək gömrük bəyənnaməsində olan məlumatların və gömrük dəyərinin düzgün göstərilməsi, əqli mülkiyyət hüquqlarını pozmayaraq, pirat və kontrafakt malların idxalından çəkinmək və ümumilikdə qanunvericinin tələblərini pozmamaq əsas gözləntilərdir. Bununla yanaşı, SEO statusu üçün müraciət edəcək şəxslərin maliyyə dayanıqlığı, şəffaf mühasibatlıq sistemi, təhlükəsizlik infrastruktur, informasiya mübadiləsi imkanı, həmçinin təcrübə,
qanunvericilikdə qeyd olunduğu kimi ən azı 2 il müvafiq sahədə və sənədlərin idarə edilməsinə dair qənaətbəxş sistemin olması vacib amillərdən biridir, vacib şərtlərdən biridir. Müraciət prosesi barədə qısaca məlumat vermək istərdim. İlkin olaraq müraciət edən şəxs öz fəaliyyətin qiymətləndirmə sorğusu ilə tanış olur. Daha sonra elektron qaydada müraciət edir. Ərzə Dövlət Gömrük Komissiyası daxil olduğu gündən 30 gün müddətində şərtlərə uyğunluğu yoxlanılır və imtina üçün əsas olmadıqda müraciət etmiş şəxsə saat iqtisadi operator statusu verilir. Təqdim edilmiş sənədlərdə və yoxlama zamanı çatışmazlıqlar aşkar edildikdə, bu barədə ərzəçiyə dərhal yazılı məlumat verilir və çatışmazlıqlar 15 gün müddətində aradan qaldırdıqda, müraciətə nəzərdə tutulmuş qayda yenidən baxılır və müvafiq qərar qəbul edilir. Artıq 1 dekabr 2023-cü il tarixində CEO statusu alması üçün müraciətlər elektron qaydada qəbul edilir. Bunun üçün DCK rəsmi internet səhifəsində sahibkarlar üçün bölməsinin Səlahiyyətli İqtisadi Operator bölməsinə daxil olmaqla siz öz müraciətlərinizi bizə ünvanlaya bilərsiniz. Həmçinin bildirmək istərdim ki, səhifədə yerləşdirilmiş özünü qiymətləndirmə sorğusu və digər təlimat sənədi sizin müraciət prosesində böyük köməklik olacaqdır. Dəyərli sahibkarlar, sonda bir çağırış etmək istərdim. Azərbaycanımızın inkişafına naminə, könüllü rəyət etməsi prinsipinə əsaslanaraq sizlərə gömrük orqanları ilə daha sıx əməkdaşlığa və iqtisadiyyatımızın, ticarətimizin daha da inkişaf etdirilməsi istiqamətində bizimlə birgə addımlarımıza dəvət edirik. Həmçinin mövzu ilə əlaqədar olan suallarınızı siz chat bölməsində qeyd edə bilərsiniz. Həmin suallara adiyyəti olaraq cavablandırılacaq. Diqqətiniz üçün təşəkkür edirik.